Bazarlardakı qiymət artımı istehlakçıların ailə büdcəsinə təsir göstərir. Bazardakı qiymət artımına gəldikdə isə istehlakçıların tələbat duyduqları gündəlik ərzaq məhsullarının qiymətində ciddi dəyişiklik yoxdur. Ən adi ərzaq məhsulunun qiymətində azı 20 qəpik bahalaşma baş verib ki, bu da vətəndaşların alıcılıq qabiliyyətinə o qədər də təsir göstərmir. Azərbaycanın müxtəlif bölgələrindən Qubaya məhsul gətirən satıcılar bildirirlər ki, Quba bazarında onların öz alıcıları var. Quba bazarına vərləşməyim limon mandarin satıram mən. Keçəliyə baxanda qismətən qiymət yaxşıdır. Keçəli mandarin 2.50-yədir, məsələn, indi 2 manat, 1.50-yədir. Limondur, 3-ü 1 manat, 4-ü 1 manatdır. Yəni qiymətlər yaxşıdır, pis deyil. Qane eləyir bizi. Bazarda digər rayonlarla yanaşı Qubanın dağ kəndlərindən olan satıcılar da öz istehsal etdikləri məhsulların satışı ilə məşğuldular. Babayeva, xurma xanım, Ramazan qızı. Xurma xala, nə satırsınız burada? Mən indi olduğundan, meyvə tərəvəzdən başqa hər şey satıram. Şordur, pindirdir, tutmalardır. Axı da insan qıdalanmaq üçün nə lazımdır onu satıram. Neçə ildir bazarda işləyirsiniz? Mən 85-ci ildən. 85-ci ildən? Bəli. 36 ildir buradasınız? Bəli. Qiymətlər necə? O baxır da indi. Kasıb da, kasıb qiymətinə, dövlət dediyi indi dövlət qiymətinə, kasıb olduğundan. İndi məsələn baxır da şora, pendirə qiymətinə indi baxır da tam. Haradan alırsınız bu məhsulları? Məsələn, sənin kimi bir dostum gətirir, Allahın üstünə bir 10 köpə də qoyub çörək pulu üçün. Bazarda Qubaya yaxın rayonlardan gətirilən tərəvəz məhsulları daha çox satılır.